Sizə bu videoda Orxanla Nikoşun yayımını təqdim edirəm. Bir-birini yüngülvari təhqir, biraz söyüş, hər zamanki prim şovlardan biri də yəni ki. İzləyin, siz özünüz dəyərləndirin. Videoya keçid etməmişdən öncə rica edirəm videonu like edək. Kanala abunə deyiliksə abunə olaq. Olar mı? Sən niyə belə əzil-əzilə danışırsan ki? Əzilmirəm qaqam. Mənim danışıq tərzim belədir. Laf yaxşı. Yaxşı günüvə gələk qaqam. Sənə bir saçımı yolu var, təzəlikcə. Ya dostum, çim çıxmışam, nasıl problem var? Güzel saçı bu da bəslər. Madyanı oxşayırsan. Yenə məndə saç var, səndə o da yoxdur. Yoxdur da. Burada ayıb nəsə var ki. Yox. Niyə deyirsən səndə o da yoxdur? Sənin saçın yoxdur. Yox, elə şey də var ki, səndə yoxdur, məndə var. Niyə belə söz güləşdirməyi sevirsən ki? Güləşdir misal sən sözsən, mən də cavab verirəm sənə əzizim. Yox. Lazımsız cavablardır. Sənə görə lazım, çünki sən onu anlamarsan, mənim məntiqimi başa düşmərsən. Çünki sənin miniyən başqa, mənim miniyən başqadır əzizim. Sən burada mənə söhbət talqabat eləməyə gəlmirsən, dostum. Sən talqabat eləmirlər birincisi. Söhbət başqa, talqabat başqa. Sən Niyə söz güləşdirsən ki? Yox, niyə söz güləşdirsən? Hə. Sən gör nə deyirəm? Bax, sənə başvurdu nə? Başvuru başlara qatma, xahiş edirəm səndən. Bir-birimizə hörmətlə yanaşaq. Hər şeyin başını Mən buraxaq. hörmət edirəm sən. Qaqam, sən polibomu, mən sənə edirəm, sən də mənə borcunu da eləmək. Yaxşımı? Böyle hörmətsizlik eləyəsən ki. Mən eləməyəcəm. Deyirəm ki, mən sənə hörmət edirəm, sən də mənə borcunu da hörmət eləmək. Fiziyoda hörmət göstərdin, nə burada başqa söz danışırsan? Hörmətsizlik elədim, sən nə dedim ki? Simitan deyirsən, bək simitan. Simitan özünsən, biraz normal danışır kişi. Yox, sənə pis sözüm, simitan camar, simitan tapandır, ay bədbəxt. Amma mən simitanam sənin üçün. Mənim üçün sən simitan yox, qatıqsan pramol. Özdə kənd qatığı, qaymaqla. Niyə danışıb bilmirsən ki sən? Sən mənə ona söz deyirsən bəs. Sənə nə dedim ki mən? Düdüyü yaddan çıxarmısan? Yox, nə dedim mən sənə? Düdüyü yaddan çıxarmısan? Kişinin oğlu nə dedim sən? Kişinin oğlu yaxadım Orxandır bu bir. Düdüyü yaddan çıxarmısan Sən deyirəm. kişi, atan kişidir, sən də onun oğlusan da pis söz deyil, hə? Bildim də mən nə deyirəm ki, sən deyirəm adım var, adımı çək. Mən sənə deyirəm falan kəsin oğlu. Amma sən pis sözüm kişi oğlu deyil, nə pis Bildim söz? ki, deyirəm adımı bilirsən, adımı çək. Deyirəm buradan. Fərqi nədir ki, kişi oğlu Orxan? Sən mənlə danışsansa, sən kimisə niyə qatsan, mənim adımı çək bəs edir. Yaxşı qoş, belə xətifə deyilsə adından çağır. Xətirməz adıma dəymir, bu deyirəm adımı çək. Mən sənə yəni pis söz demədim, yəni normal Söz danışdım. gələ bilmər. Sən həmçində mən sənə pis söz deməliyəm. Özümü buraxma da xahiş edirəm. Olarmı ürəyim? Buraxmam, buraxıram özümə. Sən şar kimisən? Özü buraxırsan. Küləyirsən, şarı buraxırsan, ora bura uçur. Eli buraxır ha. Ha, biraz normal danışıram mən sənə. Normal nə dedim ki, anormal sən nə dedim ki mən? Sən özün anormalsan da. Sən danışdığın fərqindəsən o şey. Onu kim təyin elədi ki, mən anormalam? Sən niyə belə əsirsən, Əsirəm, əsmirəm, o sən burada sənə sual verirəm, cavab ver. Nə sual verirsən sən mənə? Eşitmədin nə sual verirəm? İşarəli zəhmət olmasa. Bir məndə deyil. Yox, o qədər problemlər var ki, Problemin var ki, probleminlə məşğul ol. Canlı yayına niyə qoşulmusan bəs? O nə danışıq ki, onu nə demək? Deyirsən problemin var, sonra deyirsən belədir. Problem var ki, problemi həll edir. Canlı yayına niyə qoşulmusan bəs? Fikrim yayınsın deyə qoşmuşam da. Yəni onda fikrin məndə olsun da sən. Qardaş, mən burada köhnələrdənəm, sən təzəsən, boş ver. Təzə yəni zatı mən sözümü deyən oğlanlardanam. Sözlü deyilsən, amma necə bir söz deyirsən, özün də bilmirsən. Sənə sərf eləmirsə, sənin üçün ki sərf eləməz. Çünki Onda elə bir söz demə ki, sərf eləsin də. mən sənə sərf eləmək üçün mən özümə sərf eləyəni deyirəm. Sənə sərf eləyəni demərəm axı. Elə ki, kimizə də sərf eləsin də. İkimizə yoxsa mən sənə haqqı deyirəm. Sən bunu qəbul eləmirsənsə, o sənin problemindir, mənim əzizim. Mən sənin əzizin zadın deyiləm. Qaqam, şablon olmadı özün ol, xahiş edirəm. Şablon nədir? Bilmirsən şablon Yox, nədir? bilmirəm. Böyük meyvə çox var. İnşallah böyüyüb başa. Bilmirəmsə deməli böyük deyil, başa düşmürəm. Təbii ki, sən şablon sözün mənasını bilmirsən. Bilmirəm, izah elə. Nə deməkdir? Şablon nə Şablon deməkdir? da şablon. Yəni şablon qulaq as. Amma mənim sözümü pisə yazan düdüt. Ha, qələt belə. Eşitsən məni. Şablon nə deməkdir? Deyirəm də mənim sözüm pisə düdüt. Ya qismət mənim maraqlı deyil. Hər iki sözü Nədir? Deyirəm şablon sözün mənası nədir? Sən sözün mənasını bilmirsən, sən. izah edirəm də sənə şablon. Nə izah? İzahdır. Şablon sözü odur ki, şablon. Deyirəm şablon nədir? Deyirəm şablon. Mənası nədir? Fikrimi axıra qədər tamamlayım, deyəcəm şablon sözünün aydınlığını verəcəm sənə. Mən ona fikrimi pis yerə yazan düdüt bunu da deyirəm. Hatta izah elə görəm. Şablon odur ki, şablon öz fikri olmadan kimisə sözlərini təkrar olunan sözləri şablon deyilir. Yox. Nədir ya? Şablon nədir? Mən səhv bildim. Sən dinlə. Mən də soruşdum, mən bilmədim deyəsən. Sən soruşursan mən sənə deyirəm budur, deyirsən yox o deyil. Şablon sən ki, yox, gör nə deyirəm, sən ki şablon sözü təkrarlayanı deyirlər, düzdürmü? Təkrarlanıyor. Eyni şeyi təkrar istifadə edən, kiminsə sözünü təkrar edən, öz fikri olmayan insan. Kiminsə sözünü təkrarlayanı şablon deyirlər. Bəli, çünki bu uca paftor gedir, təkrar gedir. Təkrar. Paftor nədir bəs? Paftor təkrardır. Rus dilində paftor, Azərbaycanda təkrar. Amma rusca bilmirəm, da ona görə. Zaten deyirəm paftor rus dilindədir, Azərbaycanski. Sən rusca bilirsən? Mən bilirəm, mən niyə bilmirəm ki? Ha, laf yaxşı. Yaxşı günüvə gələk qaqam. Sən bilirsən rus dilində? Mən yox. Nə dilində bilirsən bəs soruşmaq ayıb olmasın? Sənlə danışdığım dil nədir? Qarğa dilini bilirsən? Azərbaycan dili, o bizə doğma dildir. Ana dilimi bilirəm. Yox, bildim. Qarğa dilini bilirsən? Yox. Başqa ancaq Azərbaycan dilini bilirsən? Bəli. Ondan başqa heç bir dil bilmirsən? Yox. Heç sonra canı sarıfın. Dil bilmək ayıb deyil. Dil bilmək yəni savaddır. Burada pis bir şey yoxdur.
Sən necə kepkayla oturmusan bəs evin içində? Nəyə gülürsən? Sənin sözünə. Keçərəm ona görə. Mən bilən saçı keçərəndə kepka bilsən nəyə görə qoyurlar? O gün zat dəyməsin deyə baş və gün. Mənə belə xoşdur, mən belə edirəm. Sən yatanda mən sən deyirəm, sən niyə pijama ilə yatırsan, şortiklə ya da və yaxud lüt yatırsan, öz fikrindir. İstədiyin kimi. Pijama ilə normal haldır da. Yəni kepka evin içində gecə vaxtı. Sənə nə iş soyuğu? Mənim evimdir, mənim Nə deyirəm, iş soyuğu. Mənim başım var. Bir dəqiqə qulaq as. Ay sən özün, mən sənə sual verdim, hörmətlə yana cavab ver. Sən o sualı mənə verməklə səhv. Mənim evim deyil, əzizim. Mənim kepkam. Ay demədim. Arkadaş mən sənə soruşdum ki, niyə? Deyirəm nəyə cəb deyirəm taxmısan? Mən də sənə deyirəm ki, qaqa, mənim evimdir, mənim papağımdır, mənim başımdır. İstədiyim papağı da taxa bilərəm, istəsəm bunu qətifə də bağlayaram. Nə istəsəm eləyərəm, onun sens variantı yoxdur. Səni maraqlandıran nədir burada? Belə maraqlı gəldi, sual verdim. Sən özünə maraqlı olan bir şeyi maraqlandır. Burada boyda kütlə var. 700-800 nəfər məndə var, ən azı 1000 nəfər də səndə var. Mən nəyinə mən sual verim? Yaxşı, nə sual verim mən sənə? Əgər bilmirsənsə mənim kepkama, mənim başıma niyə qarışırsan sən? Yox, ümumiyyətlə sən belə bir söz deyim də. Yaxşı şeylərlə qabağa get də. Bu nədir ki, söz güləşdirirsən? Qaqa, sən sual verirsən, cavab verirəm. O deməkdir bu söz güləşdirməkdir. Donduyalar. Yox, biraz ciddi ol, gülmək üçün yox, açıqda qalmayıb. Deyirəm, sən sual verirsən, mən cavab verirəm. O deməkdir söz güləşdirməkdir. Onda sualı vermə, cavab da gözləmə. Sən heç bir Azərbaycanlıyam. Hansı bölgəsindən? Hansı bölgəsindən? Bir tərəfim Bakıda, bir tərəfim Naxçıvandan. Lap yaxşı. Vaxtı günüvə gəlir. Başqa. Sən haralısan? Necə? Elə bu gecə deyirəm, sən haralısan? Aya. Aya deyil, adım Orxandır. Elə bu gecə nə? Nə başa düşdün o? Başa düşmürəm heç nə. Başa düşməndə o sual təkrar edirəm də, başını bıraq. Başa düşməyən kimi başını buraxırlar. Sən öz aləmindən görməz söz yeridirsən, hə? Mən sən niyə, sən kimsən ki, mən səni hiss eləmirəm, ay bədbəxt. Hissiyatın itib də qoş ona görə. Pərdə də o qədər səni kimlərlə qoşuluram, təbii ki, təzə. Səni kimlə deyim ki, mənim kimlər nədir ki? Sən özünü tanımırsan, ha? Özünü tanıyıram. Sənin kimlərə sən başa düşməlisən ki, mən sənə nə deyirəm. Yox deyirsən sənin kimlə, sən nəyə nəzərdə tutub deyirsən ki onu? Sən özünü tanımırsan, sənin kimlərə sən başa düşməlisən ki, mən sənə nə demək istəyirəm. Sən yəni bu boylanı barxanlıq kimi sən bir lot danışırsan, hə? Qatıq. Söz qatıq deyil, adım Orxandır bilir. Sən sual versən mənə cavab verirəm. Sən o güvəndiyin adamlara başına qar yağdırırım, mən başqasına səhv salmır burada. Mən birincisi səhv salmıram, əzim. Mən nəfər sənin var ha. Aha. Elə ki oturmusan o evdə. Aha. Ha, sabah gün orada oturub yata bilərsən. Harda otura bilərəm? Elə bir cümlə buraxa bilərsən ki, o sənin Mən birincisi qoşulduğum insanı da tanıyıram. Buraxdığım cümləni də bilirəm kimə nə buraxmaq lazımdır. Yaxşı. Onda olsun zənnini sən aldadırsan, məni yaxşı tanıya Yetim salırsan. Sən platformadan məni belə görüb dərindən tanıya bilməzsən. Sən 7-24 saat mənim yanımda olmusan. Sən boğazını tutaram, tox kimi bilet çırparam səni. Allah eləməsin. Mən sənin 7-24 yanında olurum. Mən özüm tanıyan insanların yanında oluram. Mənim əzizim. Allah əzizim deyil, adım Nicatdır. Nicatdır, burada Nikoş yazılıb ona görə. Mən bir kepqa verirəm başında, normaldır. Qaqa, 3 il bundan qabaq sən... Qaqa, özünsən. Yaxşı, Nikoş bəy, 160 manat pul vermişəm. 3 il bundan qabaq, hələ də taxıram. Onun üstünə də bir 40 manat oyum, özü hörmət edir, 200 manat edir. Sən 40 manat zəhmət olsun, görüm ata bilərsənmi? Sən gecə mənə bir dənə görüntülü zəng eləyərsən, bir iki şey edəcəm, o eləsən 40 manat atacam sən. Bir dənə uşaqlar, siz buradan nə başa düşdünüz? Ha? Bir sözün o biri söz üst-üstə gəlirmi dostlar? Mənim sözümü sənin səviyyəndə olan insanlar başa düşə bilməz. Mənim səviyyəmdə olan insanlar başa düşə Mənim bilməz. səviyyəm nədir ki? Sifətə bax bir dənə. Sən özündən xəbərin var. Sifəti burax, feillə danış. Mənim sifətim nədir ki? Sən Feil nədir? Allah sən kişisən, sən feil nədir? bilmirsən, sifətimə deyirəm feillə danışaq, abzasdan danışaq. Amma burada sənin üçün Azərbaycan dil müəlliməsiyəm ha. Müəlliməsi sən elə Yox, söz deyib belə nəyə gülürsən? Danışanda biraz bir kişi oldu, nəyə gülürsən matış qarvatlar kimi? Sən var, başa düşmədim. Yox, şübhə yaradırsan, niyə gülürsən ki? Mən sən gülləm ha. Hansısa sözdə nöqsan eləyəndə o deməkdir kişinin kişiliyinə şübhə. Allah nöqsandan söhbət kimi sözlə tərpəsi nə olub hə? Hayır, gülürəm, gülüş insanı cavanlaşdırır. Mən gülürəm, yaxşı eləyirəm, o nə deməkdir? Az qıçımın arasına gül, nəyə gülürsən? Mən özüm bilərəm nəyə gülürəm, onun sens radiatı yoxdur. Nəyə gülürəm, nəyə gülmürəm. Sən nə Mən deyirsən? dostum biraz da tapaz şapalaq qoyarım boynuna, it kimi zingildiyərsən, mənim başım xarab eləmə. Gəl gör nə deyirəm Nikoş. Bir 5 saat, 6 saat, 7 saat bundan qabaq oyunda uduzub boynunun dalına 5 dəfə şapalaq vuram sən. Nə olar ki, Allah, boyum bana pis baxan oğlan özü pisdir qardaş. Öz boynumda özümü başqası. Mən demədim pis baxıram. Mən yenə özüm vururam, amma sənə başqası vurur. Kim vurur? Başqasının adını çək. Hələ mən. Mənə nə vaxt vurmusan boynumun dalına? Elə bax belə sözümü vururam da sən. Qaqa sən bədbəxt adamsan valla. Allah haqqı. Sən də xalqa atırsan, mən sənə haqqı deyirəm, sənə ləzzət eləmir. Yox. Və belə tutulub qalarsan. Yox, tutmuram. Sadəcə səni Mən bir haqqı deyirəm, mən haqqı deyirəm, sən nə haqq deyirsən çünki. gözü elə bələdmi, gözün çıxır. Bələtmirəm, qaqam, eşitirsən, mən haqqı deyirəm, zor eləyirəm, budur. Eşitirsən məni? Nikoş, neçə yaşın Niyə var? belə əsirsən, qardaş? Belə niyə əsirsən sən? Kim əsir, qaqa? Belə niyə əsirsən ki sən? Ürəyim istəyir, əsirəm, sonra paton. Sən İngilis bayraqsan, belə əsirsən. Sən o demək İngilis bayrağıdır. Hani söz gəlişi dedin də sən mənim sözümü Bilirsən ki, burada mən kantovkayam da, niyə demirsən ki, söz gəlişi? eşidirsən, sən orada kimsə bolya verir, indi sən bir iki dənə əlində dəstəkçi var, sənin jeton atar, sənə dəstək olur, sən durub burada belə çıxmaq şeylə. Allah burada elə oğlanlar çıxardıram ki, Quranlar sənin başı oyun açar, içindən qarışır. Birinci oğlan qələt eləyər sənin ağzından, bu bir. İkincisi, Gör nə deyirəm, ay. Arxasında da dururam, Nə qalacaq? Ay, nə qalacaqsan? Nə qalacaqsan? Nə qaracaqsın? Hə, nə qalacaqsan? Nə qalacaqsan? Ay, kim mən başım? Mən qaracaqsan? spor edirəm ha. Sən özün Parisli kim olmusan? Hə? Zart Parisli kim olmusan? Qutusundan dart.
Ay Nikoş. Valla mən Ekoş deyiləm, Namazov deyiləm, o birisi deyiləm. Mənlə qədər seriozmum, qurban olaram sənə. Bax, xahiş edirəm. Mən başqası deyirəm, qardaşım. Bax, sən Ay, başına nə danışırsan? Sən mənim qardaşım ol, hörmət naminə deyirəm, qardaşım. Sən qabağa getmək istəyirsən, hə? Görə mən yetəri qədər getmişəm, ehtiyac yoxdur. Sənin Və reyting istəyirsən sən? Ay cırt eşitmədim. Ay, cırt nədir qardaş? Deyirəm sən reyting yığmaq istəyirsən, hə? Sən də, mən 3 ay yaxın portfolum. Mənim reyting ehtiyacım var sənin fikrində. Reytingə yox, amma biraz kişiliyə ehtiyacım var. O sözü mənə aydınlığını verə bilərsən mi? Mənim sözüm elə aydınlıq kimi bir şeydir. Hadi sən heç ümumiyyətlə kişilikdə payın yoxsa necə aydınlıq verə bilərsən? Mənim kişilikdə payım yoxdur. Bəlkə sənin yoxdur. Bax, sənin indi, bax gör nə deyirəm. Bax, sənə bir söz deyirəm. Buyur. Sən o sözün cavabı burada yox, real həyatda sənə göstərəcəm. Bir dənə bax, xahiş edirəm. Nömrəmi deyim yazdı olarmı? Nə oldu? Burada deməksən. Bəli, deyirəm yaz. Sən. Hamı da eşitsin, mən heç kimə çəkinədən bir qorxudan. Bir dəqiqə dayanın görüm, nə hissə yapırsınız. Yaz 055. Amma yaz, mənə bir dənə nöqtə at, sənin nömrən mənə düşsün. Amma Sonra necə? bir dənə nöqtə at, mənə nömrən düşsün sənin. Yəni boş. Mən bilirəm, sən onu deyəsən, axırda da başqa rəqəm deyəsən, mənə söz salasan. Mən onu çoxdan yaxşı Dost bilirəm. alacağım. Amma nömrəni normal düzgün deməyən kişidir. Vaxt da yaz 055 Aha, 611 aha, 00 aha. 01. Alt nöqtə. Yo, attı qaqa, attı. Yo, həqiqətən attı. Adamın üçün Allah var, kişidir. Və buna, yəni, həqiqətən haqq qazandırıram, attı. Sən attı. Nöqtə attı. Həqiqətən attı. Kişi oldu. Kişi oldum. Amma hayır, o sənə o sözü o cavab verəcəm. İndi qarşıya gəl. buyur. Qarşıya gəlim. Sənin ümumiyyətlə sənə orada sənə kim volya verir? Bir dənə üzr istəyirəm. Bir dənə bu dirənib ayaqdan görüm. Ya. Buyur qaqa, eşidirəm. Adam yaşayışını. Allah bu nə bədbəxt həyatda yaşayır ala bala. Yenə dəniz qırağı və qış deyən nə dəniz qırağı baş var. Nə Nikoş gəl bura. Uşaqlar mənə dəstək olun, xahiş edirəm sən. Mənə dəstək olun. Elə bir yanında Nikoş hanı. Ha, buyur qaqam. Hə. Sözün yarımçıq qaldı. Sənə o platformada sən bilirsən ki, sən bu gün axırıncı gün ola bilər. Səbəb? Səbəbi Aha. görəcəksən. Bildiyimdə bəlkə mən etikadan kənar bir söz istifadə eləmişəm, ya sən şəxsiyyət val çatmışam, neyləmişəm? Dur. Durdum. Sən əyləş, azad. Sənə öz canlında sənə bolya verən, sənə dəstəkləyən izləyicinin adın, familiyası mənə denən. Sən qızdırman bana, Nikoş. Adın denəndə sən orada kim dəstək olur? Yaxçılar. Yaxşılar. Bəli. Sənin bilmədiyin, tanımadığın, sənin ravun ola bilmədiyin yaxçılar əzim. Sən bayaqdan bilirsən ki, sən mənim ağzıma gələn burada danışırsan. Ağzıma gələn nə demişsən, demişəm, zor eləmişəm, arxasında da dururam. Sən mənə durub burada şərliyəsən, mən susub dayanacağam. Onu sənə kim deyir? Bilirsən neyinə? Buyur. Yəni bağla, get yat səhər tez durasın yuxudan. Saat 9-da durmalısan yuxudan. Kim olsun mənim başıma ki, nə bilim. Yo, narahat olma. Sadəcə sən səhər biri var xoş səhər batsan, biri var ürəyin tup vura bıraxsan ürəyi. Sən buna nə demək istəyirsən? Bir dənə fikri tam izah elə, bizdə belə. Burada 1000 nəfər kütlə var, 1100 nəfər duracaq. Bir dənə hamı bilsin də, səni də tanısınlar, məni də tanısınlar. Buyur əziz, eşidirəm, buyur əziz qardaş. İnsan ol qardaş deyirəm ha. Sən nə istəyirsən qardaşım? Mən səni bilmirəm. İnşallah hər şey aydındır. Təbii ki, inşallah. Təbii ki, haqq ədalət əlbəqələr olacaq qardaş. Başa dinlərəm sən. Sən kimsən ki burada mən Kefkan ağzıma gelir biraz o yüzden deyirəm. ağzıma girir. Tək ağzıma girən kepka olsun. Nə oldu? On bir dənə saçına bax sən Allah. Qayd eləsin də. Burada 1100 nəfər adam var, hamı da qayd edir. Mənim 30 dənə modum var burada, hamı da qayddadır. O belə o elə oğlan. Hə, eşidirəm, buyur. Sən gözəl Ramil Sabirabad Ramil Riski. Hə. Buyur. Deyəsən tək ki başqa şey girməsin ağzıma. Mən elə söz dedin. Ya nə deyirəm mən? Dedim tək ki kepka girsin ağzıma. Sən dedin kepkan ağzıma girir, mən dedim tək ki kepka girsin. Mən sənə söylədim, sən sözü yumor vəziyyətində mənimlə başqa söz deyirsən ki. Sən nə başa düşdün? Yox, sən nə başa düşdün? Sən pis başa düşürsən, nasıl sənin özünə patsaniyyan var. Deməli sən ürəyin o qədər pislik, o qədər pis şeylər yaşamısan ki. Çaş bu TikTokda bir il bundan qabaqki vəziyyət olar. Çaş. Amin. Ay amin. İpilos. Eşidirsən, uşaqlar, eşidirsən məni. And olsun Allaha, o deyil də bu. Mən o deyiləm, mən Orxanım. O deyiləm, niyə olum ki, mən Orxanım. Sən niyə belə, yox, niyə arxayınsan sən? Allahıma.
Qıcımdır mənəm. Sən yaxşı oğlansan. Mən demədim sən cındırsan. Qaqa sən məni burada şərləmə. Sən burada danışdığımı bilmirsən. Problem ordadır. Gəl belə eləyək qaqa. Nikoş, Nicat, eşidirsənmi? Gəl səndən bir dənə cəzalı oynayaq. Səndə də 1000 nəfər var, məndə də 1000 Nə nəfər. cəzalı oynamaq istəyirsən ki, başa düşmədim. Ürəyimə Üstümə başa düşmədim. Allah bir-iki dənə dəstək tutmuş adam əzmək istəyirsən kişi. Burada qaqaş, burada balalıyka çalanlar deyir. And olsun Allah burada elə bir oğlan çıxar ki, səni burada. Sən indi bu sözündən orada dəstəkçi qazanmaq istəyirsən. Artist deyirəm yerə. mən sənə. Mən də sənə deyirəm. Sən özün bayaq 3 oyun mənə uduzmusan. Əgər bunu fikirləşən olan 3 oyunu da oynamazdı. Sən burada dəstəkçi tutursan özünə xalq qazanırsan. belə Dəstəkçi gəlsin, sən- xalatsın. Artist. Mən sən getdin yollara asfalt yapmışam, hə? Normal. Yaxşımı? Nə cəzasını oynamaq? Sən yox nə Ürəyin istəyən cəzadan. Sən ürəyin istəyən cəzadan.